Bir ailədə hər şey rəvandır. Səsləri, cınqırtıları da çıxmır. Digər ailədən olan qadın öz həyat yoldaşına deyir ki, bizdə bütün günü dava qırğındır. Sən get bax gör o ailədə nə baş verir, onlar necə dolanırlar ki, belə səsləri də gəlmir. Kişi gəlir, pəncərənin yanından belə pusur. Görür qadın mətbəxdə öz işi ilə məşğuldur. Kişi evdə oturub qəzet oxuyur. Birdən telefona zəng gələndə kişi ayağa qalxır ki, telefonu götürsün, dirsəyi dəyir güldana, güldan sınır. Güldan sınanda qadın özünü çatdırır. Deyir ki, əzizim bağışla. Ki mən güldanı sındırdım, sən bu güldanı cehiz gətirmişdin. Deyir, yox, sən məni bağışla ki, mən o güldanı düzgün qoymamışam. Gəlir evə. Həyat yoldaşı deyir ki, bəs getdin, baxdın, pustun, qulaq astım, nə baş verdi? Deyir, əzizim, mən belə bir qənaətə gəldim ki, o evdə ərlə arvad özlərini hər işdə günahkar sayırlar. Amma biz isə öz evimizdə ancaq ikimiz arasında nəsə baş verəndə deyirik ki, mən haqlıyam. Sən də deyirsən ki, mən haqlıyam. Yəni nə qədər insanlar kompromisə gedəcəklərsə, güzəştə gedəcəklərsə, o evdə də hər şey